Rusiya prezidenti Vladimir Putin və İranlı həmkarı İbrahim Rəisi bugün Moskvada bir araya gələcək. Kremlin mətbuat xidmətindən bildirilib ki, görüşdə iki tərəfli əməkdaşlıq, ticarət və iqtisadi sahədə birgə layihələrin icrası, hazır ki, beynəlxalq və regional məsələlər müzakirə olunacaq. Bundan başqa, İran nüvə sazişinin icrası da görüşdə danışılacaq mövzulardandır. İranın Moskvadakı səfiri Kazım Cəlali Rusiya Erlindürü televiziyasına müsahibəsində bildirib ki, görüşdən sonra sənəd və müqavilə imzalanması nəzərdə tutulmuyub. Səfər çərçivəsində sənəd və ya müqavilələr imzalanmayacaq. Sadəcə iki prezident müxtəlif məsələləri müzakirə edəcəklər. Rəisinin Rusiyaya səfəri çox böyük əhəmiyyət daşıyır. Müzakirə ediləsi iki tərəfli məsələlər, beynəlxalq və regional problemlər var. Hər iki lider ölkələrimiz arasında əlaqələri inkişaf etdirmək üçün yol xəritəsi hazırlanmasında maraqlıdır.